Rusiya prezidenti Vladimir Putin ömür boyu dövlət başçısı vəzifəsini tutmayacaq. Rusiya kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu Rusiyalı politoloq Konstantin Kalachev müsahibəsində deyib. Qəbul edilən qanun layihəsinin bir cümlə olduğuna və Putinin ömürlük prezident olacağına inananlar yanılırlar. O, gözlənilmədən və ani şəkildə ayrılmaq qərarı verəcək deyə politoloq bildirib. Qeyd edək ki, prezident bir neçə gün əvvəl müdafiə naziri ilə bir qədər istirahət etmək üçün Sibirə gəlib. Rusiya rəhbərinin mətbuat katibi Dmitri Peskovun sözlərinə görə, Putin və Şoygu Tayqa ərazisində avtomobilə minir və gəzintiyə çıxırlar. Nazir həmçinin prezidentə ağacdan hazırladığı əl işlərinin olduğu emalatxanasını da göstərir.